Erməni ordusu Ermənistan-Azərbaycan dövlət sərhəddinin Tovuz rayonu istiqamətində növbəti təxribata əl atıb. Nəticədə də Azərbaycan ordusunun kiçik çavuşu Elşən Əli oğlu Məmmədov şəhid olub. Biqaz xəbər verir ki, bununla bağlı son xəbər AZA danışan deputat İqbal Məmmədov bildirib ki, Ermənistan dövləti təxribatdan əl çəkmək istəmir. İşğalçı siyasətini davam etdirir. Düşmənin bugün Ermənistan-Azərbaycan dövlət sərhəddinin Tovuz rayonu istiqamətində növbəti təxribatı bunun bariz sübutudur. Qeyd edim ki, bu təxribat gözlənilendir. Çünki ermənilərin işğal olunmuş ərazilərimizə terrorçu qruplaşmalarını toplaması onların müharibəyə hazırlaşdıqlarını göstəricisi idi. Təəssüf ki, beynəlxalq təşkilatlar hələ də ermənilərin işğalçı siyasətini davam etdirməsinə sur. Bu da onların apardıqları ikili münasibətin bariz nümunəsidir. Deputat qeyd edib ki, ermənilərin bu təxribatının arxasında əslində qorxuları dayanır. Yəni, ermənilərin Azərbaycan ordusundan qorxması heç kəs üçün sir deyil. Əslində, Nikol Paşinyan bu təxribatları ilə güc şousu göstərərək hakimiyyətinin ömrünü uzatmağa çalışır. Çünki yaxşı bilir ki, ölkə daxilindəki iqtisadi, siyasi, sosial böhran tezliklə erməni xalqının yenidən ayağa qalxmasına və dövlət çevrilişinə səbəb olacaq. Məhz ona görə də Paşinyan erməni vətəndaşlarının fikirlərini cəbhə bölgəsinə yönəltmək üçün Dağlıq Qarabağ kartından istifadə edir. Əslində danışıqların uzanması və status quo-nu saxlanılması Ermənistan rəhbərliyinə sərf edir. Çünki mövcud vəziyyətdən onlar ölkə daxili problemlərdən insanların fikrini yayındırmaq üçün istifadə edirlər.